Salam əziz, dəyərlik izləyicilər. Bu gün sizə dolça bürcünü təqdim edirəm əzizlərim. Bax əzizlərim, əzizlərim. Biraz üzgün kimisiniz əzizlərim. Elə bir bəziləriniz bir boşluqda hiss edirsiniz özünüzü. Çünki bax sevdiklərinizdən lazımı qədər dəstək olmadığı üçün bəzilərinizə yanınızda olmadığı üçün, başqalarının yanında olduğu üçün sevdiklərinizdən bir az qırılmışsınız. Tamamilə həyatınıza bir dəyişiklik etmək istəyirsiniz. Öz yolunuzu özünüz açırsınız yavaş-yavaş. Ölkə dəyişikliyi etmək istəyirsiniz. İş yerində, evinizlə bir az, yəni çox işləriniz ola biləcək. Çox çalışacaqsınız bu həftə. Bəzən bax çox yorğunsunuz. Əliniz, qolunuz elə bir ki, qalxmır. Hədəfləriniz var. Bir ağır bəzinizdə ağır enerji var. Elə bir neqativlər üzərinizə yığılmış. Evin içində bəzi anlaşılmazlıqlar, dırdırlar, elə bir hərdən sizi çox yorur. Qismətiniz, qismət yollarınız yavaş-yavaş açılır. Karieranızla da əlaqəli addımlar, gözəl addımlar atacaqsınız. Ağlındakı birlərini düşünürsünüz. Elə bir onun haqqında nə isə bilmək istəyirsiniz. Bir araşdırma edəcəksiniz amma o qarşı tərəfin sizdən gizlətdiyi bəzi şeyləri öyrənəcəksiniz, biləcəksiniz. 2 durum, 2 vəziyyət arasında qala bilərsiniz. Yorucu addımlar atacaqsınız bəziləriniz. 2 nəfər bax bir yola getmək istəyirsiniz. Sevdiyin insanla bax bir yol çıxırsin qarşınıza, bir nişan mı, toy mu, ad günü mü dəvət olunacaqsınız. Yarım qalan işlərinizi və ya təhsillə əlaqəli məsələləri də hamısını tamamlayacaqsınız. Sizə yalandan söz verə bilərlər. Sizə vəd edə bilərlər. Ya övladınızın işindən ötük kimi sağaça bilərsiz, ya özünüzdən ötük bir işə görə ağız açacaqsınız birlərinə. Yəni vəd verərlər, amma yalan danışa bilərlər. Çalışın, inanmın bu həftə. Tək başına çox hərəkət edəcəksiniz, güclənəcəksiniz, güclənərək də İrəliyə önünüzə baxacaqsınız. Qazan yollarınızı axtarırsınız. Çox qazanmaq istəyirsiniz. Sevdiyin insanla, həyatında sevdiyin insanla, görüşdüyün insanla əlaqəli qərar verməli olacaqsınız. Biri ilə ortaq işlər görmək istəyəcəksiniz və ya ortaqlığınız varsa elə bir biraz da gücünüzü artıracaqsınız. Amma aranıza girmək istəyən birlərlər olacaq, biraz diqqətli olun. ax maddi mənəvi işlərinizi işlərinizə güclü sərfliyərək qarşınıza ciddi söhbətlər aparacaqsınız qarşınızdakilərlə. Ailə məsələləri ön planınızda ola biləcək. Fırsətlərinizi çalışın qaçırmayın. Qohum evinə ziyarət etmək istəyəcəksiniz, gedib dəymək istəyəcəksiniz birilərinə. Sağlığınıza biraz fikir verin. Bax, gözlənə əlaqəli bel ağrısı, bəzilərinizdəki qrijadır, bəlkə də bilmirsiniz, beliniz ayağınıza kimi vurur ağrılar. Amma çox nəzər var üzərinizdə. Çünki bəziləriniz hərdən işiniz gedə-gedə anidən halsızlaşırsınız. Elə bir get-gedə ruhunuzda biraz çatışmamazlıq olur. Elə bir bir hazırlıq gedir hardasa. Bir yeməyə dəvət olunacaqsınız. Oğla burcundan, buğa, Qoç burcundan olanlardan birləri ilə probleminiz varsa da, o problemi, yəni həll edə biləcəksiniz. Baxın, tək başına bütün problemlər, bütün işlərin öhtəsindən yavaş-yavaş gələcəksiniz. Çalış, çalışın ki, mübahisələrə açıqdır bu həftə bəzi qəzalara da, kiçik qəzalara da açıqdır bax bu həftə sizə. Ona görə biraz diqqətli olun. Bəzi mübahisələrdən uzaq olun. İnsanlarla dil tapın, çalışın. Düz insanlarla dil tapırsınız, əzizlərim. Bir də görürsüz bəziləri sizlərlə dil tapa bilmir. Sağdan, soldan eşitdiklərinizi qəbul etməyin, çalışın doldurmaya getməyin. Beyninizi dolduran birlər ola bilər. Səf yanlış bir yol göstərə bilər və ya səf yanlış danışıq apara bilər yanınızda. Bax, bir səf yanlış bir hərəkət təxmin edə bilmədiyiniz insanları üzərinizə qaldıra bilərsiniz. Ona görə diqqətli olun. Gözünüzlə görüb, qulağınızla eşitmədiyiniz, şahid olmadığınız bir şey üçün, yəni əsəbləşməyin, sinirlənməyin. Çünki bir əsəb var. Elə partlayacaqsınız əsəbinizdən. Belə bir əsəb var sizdə. Bax, ox ox oxuyursunuzsa təhsillə əlaqəli, bəlkə də övladınızdır. Oxuduğu yoldaşlardır, dostlardır. Onların yanında ailəvi məsələlərinizi danışmayın. Bir an bax. Bir an əleyhinizə danışarlar. Müəllimləriniz və ya oxuduğunuz, ə, yəni məktəbinizdə, yəni oxuduğunuz bir qrupda ə, problemlər yarana bilər. Onu görə çalışın heç kəsə öz ürəyinizi, sirrinizi, ailə vəziyyətinizi danışmayın. Yəni bir arxadan sizə elə bir zərbə gələr ki, elə bir ağrı gələr ki, yəni peşmançılıq keçirə bilərsiniz. 24-ündə sevdiyin insanla və ya həyat yoldaşından maddiatla əlaqəli öyrənməli bəzi məsələlər yəni öyrənə biləcəksiniz. Biraz səssiz qala bilərsiniz. Bəz çətinliklər çəkə bilərsiniz. Yəni həyat yoldaşın və ya sevdiyin gərcək niyyətlərindən əlaqəli bəzi gerçəkləri ortaya çıxara biləcəksiniz. Çıx ortaya çıxandan sonra da təəccüblənə bilərsiniz. O təəccübləndikdən sonra da dəqiq qərarlar ala bilərsiniz. 26-sında həyat yoldaşın biraz diqqətli olsun. Xərclər tərəfindən, yəni maddiyatla alana bilər və hansı bir imzaları imza atmaqdan ötürü biraz diqqətli olsun. Ayın bax 27-si, 28-i önəmli qohumla əlaqəli və ya ailə içilən, ailə məsələlərindən əlaqəli, ticarətlə əlaqəli bəzi məsələləri həll edəcəksiniz. Biraz ticarətlə qazanc, satış, gözəl bir satış ola biləcək. Yəni sevincləriniz var qarşınızda. Bax ayın 29-u biri də bir az sinirlənə bilərsiniz, aqressiv ola bilərsiniz. Elə bir hərdən hiss edirsiniz ki, həyat üzərinizə gəlir. Gücünüz çatmır, elə bir gücsüzləşirsiniz. Ayın 3-ü, martın 3-ündə maddiatla əlaqəli müvazilərdən bir az uzaq durun, diqqətli olun. Ev satma, ev alma, yəni diqqətli olun əzizlərim. Ayın deyərdim ki, martın 2-si, 3-ü bir az rahatçılıqla keçirin. Yəni əsəbləşməyin, əsəbinizə hakim olun əzizlərim. bax sosial çevrəndə ə, öz ətrafında sizə yaxın olan insanlara öz sevginizi, ə, yəni bildirirsiniz, öz istəyinizi bildirirsiniz. Yəni çox onlara is öz istiliyinizi, yaxınlığınızı bildirirsiniz. Amma inanın ki, çevrənizdə yaxınlarınız sizi qayğıya sala bilər. Yəni biraz diqqət edin. Çevrəndəki insanlara diqqət edin bu həftə. Bəzi şeyləri elə bir o qədər hiss edirsiniz ki, yaxından. Yəni hissiyatınız güclü olur bəzən və qorunmanız var və ya özünüzə qorunmanız var və ya ilahi tərəfdən qorunursunuz əzizlərim. Çalışın dost yoldaşların təsiri altında qalmayın. Çünki qayğılarınız çox ola bilər. Bağlı qaldığınız, güvəndiyiniz, ə, taxılıb qaldığınız bəzi insanlara diqqət edin əzizlərim. Bir də deyərdim ki, bax mart ayından 3-nə, 4-ünə, 14-ünə, yəni biraz bu tarixlərə diqqət edin əzizlərim. Yolunuz var. Üçündən sonra belə gözəl bir yolunuz ola biləcək. Yeni işə başlaya bilərsiniz. Yəni üçündən sonra ola bilər 4, 5, 6-sı. Yəni yeni bir işə başlaya bilərsiniz. Hər şeylərin fərqindəsiniz. Yəni hər şeyi görürsünüz, gözünüzdən qaçmır. Amma susursunuz, görməzdən gəlirsiniz bəziləriniz. Elə bir artıq o qədər yorulmusunuz ki, iki işi bir arada görə bilmirsiniz. Çox yorğunluq var sizlərdə. Düzdür? hökümlü olursunuz, yəni özünüz özünüzə söz verirsiniz, artıq mərhəmmətimizdən, mərhəmmətimdən keçəcəm. Amma yenə də özünüzdən ixtiyarsınız, ixtiyarsız arada öz mərhəmmətinizi irəli sürərək, yəni sizin o damarlarınızı tuturlar, sizin zəif damarınıza tutan bəzi insanlar istifadə etməyi bacarır. Əkizlər bürcündən, dolça tərəzi bürcündən, hətta xərçəng bürcündən sevginiz varsa bunların biri ilə əlaqəli biraz askıda qala bilər. Çünki qarşı tərəfdən bir az inadçılıq, hərdən ikiniz inadçı olursunuz. Bir-birinizi yorursunuz, küsüb barışırsınız. Nə qədər bax qarşı tərəfə, nə qədər vaxt fədakarlıqlar edirsinizsə, nə qədər qaçırsınızsa, nə qədər anlayış göstərirsinizsə də, yenə də görürsüz ki, mümkün olmur da bir ayrılıq gəlir. Bir az bu həftə ortaq işlərinizdə diqqətli olun. Güvəndiyiniz birindən bir sıxıntı ola biləcək. Biz tərəfinizdə bağlılıq olsa da, bir tərəfdən bağlansa da həyat yolunuzda. Amma bir tərəfdən açılır sizlər üçün. O da sizin düzgün, necə deyirlər, insan qarşı insanlara qarşı düzgün hərəkət etmək istəyirsiniz, amma bəzi insanlar sizə elə vəd edir ki, siz onun qarşısında artıq həm yalan danışmalı olursunuz, həm xarakterinizi dəyişirsiniz. Bax, işlə ilə əlaqəli tək başına Hərəkətdəsiz cavabdehlikləriniz var. Bax, bəzi insanlar sizə dəstək ola bilər. Hətta bax yenə də deyirəm, ürəyiniz o qədər dolududu ki, mən deyərdim ki, sinir sıxıntıları da var sizdə. Sinirlə də əlaqəli, bax bir də ösə sinirlənirsiniz, əsəbləşirsiniz, içinizdə əliniz, ayağınız əsir, əsəb keçirirsiniz, boğulursunuz, elə bir boğuntunuz olur bəzilərinizdə ailə içində ailə içində bir söz söhbət qutarmır. Elə bir ailə içində hərə bir-birini yəni bir yalanlar var ortalıqda. Necə yalanlar başa salım əzizlərim? Məsələn, ə ailəlisiniz. Həyat yoldaşın bircür sizinlə demirəm, o dəqiq deyərsiniz. A nəsə yalanı var. Evə söz söhbət salmayın. Hər bir sö sözdən ötür. Yəni necə başa salıram sizə? Bir-birinizə məsələn həyat yoldaşsan, qadınsan Həyat yoldaşıma bir cür, e, yəni balaca şirin yalan deyim sizə. Yəni yalanın şirininin acısı olmaz. Amma yəni kiçik bir yalan, məsələn, deyirsiniz ki, bir şey uşaq üçün nə isə almışsınızsa, deyirsiniz ki, hə, anam vermişdi və nə isə də bə, belə bir yalan. Məsələn, həyat yoldaşının e, kişi xeylağı Məsələn, sizin qarşınızda məcburiyyət altında bu gün bu qədər maaş alıb, məsələn, deyir, yox, bu qədər almışam az. Məsələn, belə bir yalan ola bilər. Məsələn, qayınanadır ya qayınatadır, qazanclarını sizə bildirmirsiniz. Siz qayınana, qayınataya bildirmirsiniz. Bəzi yalan dolanla ıı, və ya həyat yoldaşınızla birləşib ya qayınana, ya qayınataya, ya anaya, ya ataya qarşı ıı, yalanlar elə bir söhbətlər aparırsız, yalan söhbətlər. Bir sözlə belə deyərəm ki, bir evin içində biri-birinizə bəz yalan. Və hətta bacı-qardaşlar da ola bilər ki, biri-birinə qarşı yalanlar sürüdür. Amma bu da məsəl var idi, yalan ayaq tutub yerməz. Gecə tezi həqiqət, gerçək ürə çıxır. Bax, belə bir şey. Birlər də bax burada alışqanlığı var. Üzür istəyirəm qat-qat sizlərdən. Ya siqaret deyə, ya araq da, nə isə içir bir az ondan uzaqlaşmaq istəyəcək. Heç nədən evdə gəlin-qayınana arasında bir az konflikt, bir az mübahisələr ola bilər. Bu da keçicidir hardasa. Çünki ə, bax sizin dolça bürcündə olan. Bax sizin o qədər, ə, yəni tam dərindən düşünmək istəmirsiniz. Adi bax yenə də deyirəm ki, sözə getməyin. Biri sizi nə isə qaza gətirmək istəyir. Öz beyninizlə hərəkətliyin. Ola bilər ə, evin içində İki gəlinsiniz bəlkə də qaynaya qarşı biraz inciliyiniz var. İkiniz birləşirsiniz, danışırsınız. Biri məsələn sakit olur, səssizcə qarışmır, amma sizin ürəyiniz o qədər, yəni ürəyinizdə nə varsa dilinizdə də o var. Siz başlayırsınız heç nədən bir ə, mübahisələrə və ya qaynana ilə gəlin və ya ana ilə övlad bir-birinizi tam anlaya bilmirsiniz. Yəni anlaşmamazlıqlar olur, fikir ayrılıqları. Siz başqa cür düşünürsüz, o başqa cür. Yəni belə bir ailə içində məsələlər ola bilər bulara hamısı keçicidir. Hamısını buları yola verəcəksiniz. Bir hamiləliyiniz, bir kərin içində bir övlad dünyaya gələcək. Bir əli ayağı inşallah sağlamat gəlsin. Allah özü ata-analı böyüsün. Amma çox ruzlu bir uşaq olacaq. Bir həyatınızda bir dəyişikliklər yaradacaq bu uşaq. Yəni qeyri-adi bir uşaq ola bilər bu uşaqda. Yəni nəsə yenə də deyirəm ki ruzlu bir uşaq ola biləcək. Amma bəzilərinizdə mən deyərdim ki, bir neqativ var, yığılmış qalmış. İndiki neqativ deyil, çoxdanki bir neqativdir, əzizlərim. Hardasa, hardasa bəzilərinizin deyərdim, bax burda bax çöldə elə bir ki, evdən kənar bir yerdə bir neqativiniz var. Yollanmış sizə, qoy o bu neqativi çıxarım burdan. Yəni bax bir neqativ var sizdə. Elə bir ki, yığılıb qalmısınız. Heç bir iş eləyə bilmirsiniz, heç bir işləriniz tam yaxşı getmir. Elə bir işləriniz tərs gedən işləriniz biraz tərsə gedir. Və ya durğunluq var rozlarınızda, işlərinizdə. Biraz da diqqətli olun. Bir itki ilə və ya yadınızdan çıxa bilər hardasa qoya bilərsiz və ya bir itki ola bilər sizdə. Hardasa itirə bilərsiniz. Ya sənətdimi? ya açardı mı ya yakaşlıqdı nə isə belə bir şeylərinizi düşürə bilərsiniz biraz diqqətli olun düşməniniz var ayıq olun Gözünüz açıq olsun. Biraz ayıq olun əzizlərim, çünki düşməniniz var. O düşməniniz də arada izleyir, maraqlanır, evin içində, yəni skandallar, problemlər yaranmağını istəyir. Amma narahat olun, səbirli olun. İnşallah anidən yollarınız açıqlıq olacaq. İlahi tərəfdən qorunursunuz. Qorunmanız var. Bəziləriniz qorunma ilə, bəziləriniz nə isə dua yazdırırsınız, nə isə talisman gəzdirirsiniz. Amma narahat olmayın. Yolunuz da düzdür. Bəzi əngellər, bəzi fırtınalar, ən şişli yoxşluq yollarınız olacaq, amma ondan sonra deyim sizə ki, may aydan sonra sizlər üçün yavaş-yavaş yaxşıya doğru getməlidir Allahın köməyi ilə. İnşallah yaxşı olar. Diqqətinizə görə var olun. Sağ olun.